son günlər patı, şüşə, metamfetamin belası əsas müzakirə mövzularından biridir. Bu məhsulun ölkə daxilində istehsal edilməsi ilə bağlı da müxtəlif fikirlər var. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Dünya Azərbaycanlıları Assambleyasının rəhbəri Rəşad Quliyevin Almanya hökumətindəki mənbələrdən əldə etdiyi məlumata görə Azərbaycanda bəlaya çevrilən patı Xankəndidə hazırlanır. Azərbaycan kəşfiyyatının bununla bağlı dəqiq informasiya əldə etdiyi bildirilir. Ermənilər 44 günlük vətən müharibəsi zamanı Azərbaycan gəncliyinin döyüş ruhu qarşısında rüsvayçı şəkildə məğlub olduqlarını həzm edə bilmir. Bu səbəbdən də gəncləri zəhərləməklə qisas almaq planını işə salıblar. Mənbənin bildirdiyinə görə, Xankəndidə patı istehsal edib Azərbaycan ötürürlər. Bunu isə İran vasitəsilə həyata keçirirlər. Mənbə qeyd edir ki, əvvəllər istehsalını Zəngilanda həyata keçiriblər. Zəngilan işğaldan azad edildikdən sonra isə bu işi Xankəndidə davam etdirirlər. Əlavə olunur ki, Xankəndiyə xarici ölkələrdən tez-tez maşınlar gəlir. Bəzi hallarda nömrələr dəyişdirilir.